Noyabrın 7-sində Hüquq Ədəbiyyatı İxtisaslaşmış Kitab Mağazasında Azərbaycan Milli Elmlər Akademiyasının Hüquq və İnsan Haqları İnstitutunun Cinayət Hüququ Cinayət Prosesi Şöbəsinin aparıcı elmi işçisi Hüquq üzrə elmlər doktoru Profesör Məhəmməd İmanlının Cinayət Hüququ Xüsusi Hissə adlı kitabın təqdimat mərasimi keçirilib. Təqdimat mərasimindən hazırlanan xüsusi reportajı təqdim edirik. Bugün çok mühim bir tedbire yığışmışım. Özellikle bu tedbir öyle bir vakte geçirir ki bizim için bir mukaddes olan demek bayramı gelir kabağda 2 günden sonra ayın 9'u. Ve bu Azerbaycan Müslüsü'nün büyük atribütüdür. Bayrağıdır, himindir. Ve ben hesap edirəm ki bugün bir doğrudan da çok yaxşı bir gündə yığışmışıq ve aynı zamanda ben bakarım görürüm burada maşallah hamısı bizim saniyeler təqdim eləməyə heç bir ihtiyaç yoxdur. Profesörler hamısı burada. Ben izah edirəm ki neye göre yığışmışım. Elimde ben bu kitabı tutmuşam. Çok sambalı bir kitabdır. Cinayət Hüququ Xüsusi Hissəsinə əsr olunub. Ve bunun müəllifi de bizim hörmətli profesörümüz Məhəmməd müəllimdir, Məhəmməd İmanlı. Azərbaycan Milli Akademiyasının Hüquq ve İnsan Hakları İnstitutu, Cinayət Hüququ ve Cinayət Prosesi Şöbəsinin aparıcı elmi işçisidir. Ve bizim çoktan arzumuz orada olmaydı ki, biz istedik ki bizim ülkemizde Azərbaycan dil dəlatı nəriflərinə dərsliklər çap olunsun. Da o dərsliklərdən biri də Məhəmməd İmanlı dərsidir. Mən sizə birinci sözü verim Məhəmməd müəllimə, öz qonaqlarını salamlasın. İki kəlmə bu kitab haqqında fikrini söyləsin bir müəllif kimi. Ondan sonra biz məclisi davam edək. Buyurun Məhəmməd müəllim. Təşəkkür edirəm İrəvan əllim. Hörmətli profesörümüz ve hürmetli konaklar ve aziz həmkarlarım, hamınızı hoş gördük, hamınızı salamlayıram. Şəxsimin siz böyük minnətdarlıqla qeyd edirəm ki, bugünkü tədbirində iştirak etməyiniz mənə və həmkarlarımın hamısına böyük bir dəyək etimaddır. Təşəkkür edirəm hamınıza. Hamınıza deyirəm ki, hoş gəlmişsiniz. İnşallah bu dərsliyin də gələcəkdə bizim gələcək hüquqşünas nəsillərin, onların maariflənməsində inşallah ki, böyük rolu olsun. Əziz həmkarlarım, əziz qonaqlar, mən istəyərdim ki, hamımızın adından bu tədbirin təşkilatçısı Azərbaycan Respublikasının Əməkdar Hüquqşünası, Xəzər Dənizi və Qaradəniz Sövdələri Hüquqşünaslar Assosiasiyasının Prezidenti, biz həmkarların, hüquqşünasların birlikdə elmi müzakirəsini təşkil etdiyi ve bu təşkil edəcək ve təşkil etmək üçün sərf elədiyi əməyə görə İlham müəllim rəhmliyə böyük təşəkkürümüzü bildirək. Hamımızın adından təşəkkür edirəm, çünki İlham müəllim hüquq elminin inkişafında və gələcək hüquqşünasların yetişməsində bir tarixi, böyük bir iz, böyük bir yol qoyur və bununla da bizim hər birimiz üçün, gələcək hüquqşünaslar üçün, alimlər üçün belə də ilkin bir növrəni qoymuşdur. Artıq bu neçənci təqdimatlar həyata keçirilmişdir. Əziz həmkarlarım, Cinayət Hüququnun Xüsusi Hissəsi dərslik kitabı üzərində xeyli müddət işləmişəm və nəticə etibarilə bugün təvəzzökarlıqdan uzaq kifayət qədər sizləri bəlkə də bütün alimlərin hamısını düşündürəcək suallara müəyyən qismində cavab verə bilmişik. Təbii ki, Cinayət Hüququnun Xüsusi Hissəsi dərslik mənə qədər və məndən sonra da bəlkə görkəmli alimlər tərəfindən işlənəcəkdir. Burada qüsurlar, burada müəyyən çatışmazlıqlar, fikirlər ola bilər. Gələcək də onların hamısının işlənməsi üçün mənə bugünkü sizlərin çıxışı, sizlərin tövsiyələri stimul ola bilər. Cinayət hüququnun xüsusi hissəsi dərslik kimi əlbəttə əvvəlki illərdən fərqli olaraq cinayət məcəlləsində kifayət qədər köklü dəyişiklikləri olmuş. Qanunvericilik faktik olaraq qanun yaradıcı 194 maddədə, yəni ki, cinayət məcəlləsinin xüsusi hissəsinə dəyişikliklər və əlavələr etmişdir. Onların hamısını yekunda sistemləşdirmək və bir bugün oxunacaq dərslik vəziyyətinə salmaq üçün
müəyyən qədər əmək çəkmiş, müəyyən qədər zəhmət çəkib və onu bu gün ərsəyə gətirdiyinə görə sizlərin qabağında özüm hesab edirəm ki, təvəzzökarlıqdan uzaq xırda bir iş olsa, gələcək hüquqşünas nəsillər üçün gələcək qoymaq imkanlarımız yaranmışdır. Hamınıza təşəkkür edirəm. Təbii ki, cinayət hüququ bir dərslik kimi yox, bir mövzu kimi qədim zamanlardan bugünə qədər həmişə aktual olmuşdur. İnsanların çoxu bu cinayət hüququ ilə bağlı maraqlı olmuşlar. Qədim dövrlərdən onun indiki zamana qədər də problemləri çox olmuşdur. İnsanların yəqin ki, bu problemlə bağlı hər hansı bir bilgisi olmasa da belə, xəbəri olmasa da belə, həmişə cinayət hüququ maraqlı olmuşdur. Onun üçün də bu gün onun üzərində işləyən alimlərin hamısı yəqin ki, müəyyən nəticədə cinayət hüququnun xüsus hissəsinin dərslik kimi hazırlanmasının o qədər də rahat, o qədər də asan olmadığını bilirlər. Çünki ümumi hissədə müddialar, funksiyalar, vəzifələr qarşıya qoyulmuşdursa, xüsus hissədə konkretləşmə həyata keçirməli və cinayət məcəlləsinin uyğun normalar dərdlərin tətbiqi məsələsi aktual olaraq qalmaqdadır. Onun üçün də cinayət hüququnun xüsus hissəsini hazırlayarkən mən həm yerli, yəni milli, həm də ki xarici alimlərin, müəlliflərin əsərlərinə istinad etmişəm və belə deyək, son yekun tamamlayıcı cinayət məcəlləsinin hazır ki, quruluşuna uyğun olaraq, onun sisteminə uyğun olaraq yeni bir dərsliyin hazırlanmasını ərsəyə gətirə bilmişəm. Bunun üçün təbii ki, mənbələr kifayət qədər olubdur. Yəni, Azərbaycan Respublikasının Milli Məclisinin qəbul etdiyi qanunlar, Prezidentimizin verdiyi fərmanlar, son dövrlər Azərbaycan Respublikasında aparılan məhkəmə hüququ islahatlarının həyata keçirilməsi ilə bağlı verilən qərar və fərmanlar, sonra Konstitusiya Məhkəməsinin konkret maddələr üzrə çıxardığı, verdiyi qərarlar, Azərbaycan Respublikası Ali Məhkəməsi plenumun qərarları, bunlar hamısı oxunaqlı şəkildə çalışmışam ki, müəyyən qisminə və yaxud da ki, onlara istinad edib hüquq normalarını, yəni normativ hüquq aktlarının təsbit olunmasını başa çatdıram. Digər yeniliklər ondan ibarət olmuşdur ki, yəqin ki, bugün hər birimiz auditoriyada olan böyük alimlər bilirlər, gələcək hüquqşünaslar eyni zamanda nəzəriyyə ilə praktikanı eyniləşdirirlər və müəyyən şeylər öyrənmək istəyirlər. Konkret olaraq şəxsiyyət əleyhinə olan cinayətlər, iqtisadi fəaliyyət sahəsində olan cinayətlər, yəni cinayət məcəlləsinin xüsusi hissəsində olan o 6 bölmənin hər birinə maddələrinə uyğun olaraq konkret misallar çəkməklə, praktik məsələlər qoymaqla tələbəni düşündürən onun gələcəkdə daha mükəmməl hüquqşünas olması və mükəmməl çıxış eləməsi üçün nümunələrdən göstərmək imkanı olmuşdur. Təbii, digər məsələlər də vardır. Mən istəyərdim ki, kitabla bağlı, bu dərsliklə bağlı öz çıxışında həmkarları, nazirlərin özlərinin fikirlərini və təkliflərini desinlər. Gələcəkdə yeni qanun vericilik də daxil olmaqla təkliflərimizi verək və yeni dərsliyin işlənməsində sizlərin təklif və arzularını nəzərə almaq şərti ilə hamınıza təşəkkür edirəm. Sağ olun. Çox gözəl Məhəmməd müəllim qısaca da olsa kitab haqqında dolğun bir məlumat verdi. Amma onu saxlamasa o səhərə qədər o kitab haqqında deməyə fikri var, sözü var. Və qısaca deməklə o bizim iqtidarımıza buraxdı ki, yəni burada iştirak edən yoldaşlar öz sözünü desin ki, o qulaq assın ki, bu kitab haqqında yoldaşları, bizim alimləri burada, görkəmli alimlər burada iştirak edir. Həm cinayət hüququ üzrə, həm cinayət prosesi, mülki hüquq sahəsində və əmək hüququ. Yəni, bütün sahələrdə burada nümayəndələr var. Ona görə də mən hesab edirəm ki, biz Məhəmməd müəllimə təşəkkür edirik ki, və sözü biz başda yavaş-yavaş bizim alimlərə verək. Həmişə generallar qabaqda olur da, indi siz bilir, bu mənlik deyil. General, deyil, maşallah, dayanır burada aydın. Aydın, mənə bura durur ki, bizi siz görəyim. Aydın, gəl, bura əzizim. Bugün bu kitabın təqdim etmə mərasimidir. Mən hörmətli Məhəmməd müəllimi təbrik edirəm. Bu kitab nə üçün vacibdir? Birincisi ona görə vacibdir ki, siz bilirsiniz ki, 2018-ci ildə Azərbaycan Respublikası Milli Məclisində tərəfindən qəbul olan qanun əsasən Respublikanın cinayət qanunvericiliyinə 300-dən artıq əlavə və dəyişikliklər aparıldı. Demək olar ki, bu əlavə və dəyişikliklər cinayət qanunvericiliyinin, cinayət məcəlləsinin əksər normalarına toxundu və o vaxtdan sonra
mən hələ təsadüf eləməmişəm ki, məsələn, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin xüsus hissəsinə və yaxud da ki, ümumi hissəsinə aid olan yeni kitablar çap olunsun. Bəlkə də mənlə bu qanunvericilə edilən dəyişiklikdən sonra bu ilk kitabdır və çox maraqlı bir kitabdır. Ən əsası odur ki, məhz o qanunvericilə edilən əlavə və dəyişikliklər burada öz əksini tapıbdır. Bu həm müəllimlər üçün, həm tələbələr üçün olduqca vacib bir şeydir. Ona görə də biz bu kitabı ilk qaranquş kimi qəbul edirik. Çünki Cinayət Məcəlləsində müəyyən olan dəyişikləri hələ nəşriyyatın çoxları üçün Cinayət Məcəlləsinin yeni variantını çap eləyib bizə çatdırmıyıblar. Biz onu məcbur olmuşuq kompüterdə o yeni məcəllərini çıxartmışıq, belə kitabça kimi formasına salmışıq və tədris prosesində biz onlardan istifadə edirik. Amma bugün bizim əlimizdə cinayət hüququ hissəsi var və bu kitab Cinayət Məcəlləsinin o sisteminə, onun quruluşuna uyğun tərtib olunmuş bir kitabdır. Və orada o müəyyən xronoloji ardıcılıqla mövzular verilibdir və lakonik, anlaşılan, çox sadə bir dildə yazılmış kitabdır və mən düşünürəm ki, bu, mən bunu əlimdə yerə qoymamışam ki, çünki ikinci semestr mən cinayət hüququnun xüsus hissəsini tədris eləməliyəm, ona görə də hesab edirəm ki, bu mənim üçün də belə göydən düşmə bir kitabdır və bundan istifadə edəcəyik biz. Mən arzulayıram ki, bütün bizim alimlərimizin hamısı Azərbaycan dilində latin qrafikası ilə tədris dərs vəsaitlərinin, tədris vəsaitlərinin çap olunmasına nail olsunlar. Bu bizim hər bir alimimiz üçün, hər bir müəllimimiz üçün vacibdir və eyni zamanda bizim tələbələrimiz üçün də bu çox lazım olan bir dərslikdir. Mən sizi təbrik edirəm, sizə uğurlar arzulayıram. Mən Məhəmməd müəllimi uzun illərdir tanıyıram. Biz, çünki taleyi ilə gətirir ki, vaxtıya mən Vatan Bakı Dövlət Üniversitesində təhsil alıb. Özüm Bakı Dövlət Üniversitesində hüquq fakültəsini bitirmişəm. Oğlanlarım ikisi də Bakı Dövlət Üniversitesinin hüquq fakültəsinin tələbələri olublar. Mən Bakı Dövlət Üniversitesinin doktorant dissertantı olmuşam. Böyük oğlum Bakı Dövlət Üniversitesinin doktorantı olub, sonra kiçik oğlum olub. Və bizim demək olar ki, ailəmizin həyatının böyük bir hissəsi Bakı Dövlət Üniversitesi ilə bağlıdır. Mən Bakı Dövlət Üniversitesini Azərbaycan elminin flagmanı hesab edirəm və hesab edirəm ki, o universitet Azərbaycanda həm ilk yaranan ali təhsil müəssisəsi olub, həm də Azərbaycan elminin ən qüdrətli simvaları məhz o universitetdən çıxıbdır və o universitet bizim xalqımızın, bizim millətimizin, Ulu Heydər Əliyevin dediyi kimi qürur mənbəyidir o universitet. Fəxr ediləsi yeridir və bizim qibləgahımızdır. Mən sizi təbrik edirəm bu kitaba görə, çox danışmaq istəmirəm, amma bir zorunu deyirəm ki, bu kitab vaxtında çap olunub, vaxtında bizim əlimizə keçmiş bir kitab. Mən sizi təbrik edirəm. Bizim hürmətli direktorimizin, Milli Məclisin deputatı Aytan xanımı təqdim edeyim sizə, çox sağ olsun. İşi həm Milli Məclisdə, həm institutdə çox olmağına bax verər, çox sağ olsun. O gəlib bizi şərəfləndirdi, burada iştirak edir və öz tədbirlərində, institutda keçən tədbirlərində dönə-dönə Qaytar xanım bizə tapışır ki, dərsliklər yazır. Dərsliklər. Ona görə bizim bilirlər, akademiyyəsində də tapışırıb ki, gələcək nəsli yaddan çıxartmıyor. Onlar üçün yeni-yeni ədəbiyyat yaradır, yeni dərsliklər yaradır. İndi mən hesab edirəm ki, bu dərslikdə Aytan xanımın elə dediyi, o verdiyi bizə tapışırıqları nəticəsidir. Və ardınca yeni dərsliklər gəlir, yeni monografiyalar gəlir. İnşallah onlara da biz, dedim, onları da arsaya çatdırır. Burada çox gözəl olur ki, onları da keçirəm. İndi mən İstəyirəm sözü verim Aşaq xanıma. Buyurun Aşaq. Təşəkkür edirəm. Təşəkkür edirəm ki, siz burada yığılmışsınız və bizim institutumuzun aliminin, tanınmış aliminin bir deməli kitabının təqdimatında. Onu qeyd etmək istəyirəm ki, məndən qabaq Aydın müəllim çox yaxşı sözlər dedi. Doğrudan da xeyli vaxt ki, cinayət hüququ haqqında bu mövzuda yeni kitablar yox idi.
və onu da qeyd edeyim ki, onun da səbəbləri var idi. İndi də sözün düzü bu kitab çıxıb, onun üçün lazımdır. Amma biz hamımız yenə də gözləyirik ki, dəyişikliklər olacaq. Bizim hətta institutumuzda deməli, cinayət hüququ cinayət prosesi şöbəsinin müdürü Cavanşir müəllimin yazdığı kitab cinayət məcəlləsində olan kolliziyalara aiddir və bu ziddiyyətləri, bu çatışmamazlıqları aradan qaldırmaq üçün hələ işlər var. Ancaq yenə də bu son zamanlar, son illər qəbul olunan dəyişikliklər bu kitabda öz əksini tapıb. Onun üçün ki, gözləsək vaxt çox gedir, tələbələr isə gəlir onların əlində bugün işləyən qanunun üzərində, əsasında onlar biliklərini almalıdırlar. Və bunun üçün mən hesab edirəm ki, bu çox vaxtında böyük zərurət olduğu vaxtında işıq üzü görür, böyük işdir. Və mən bu işin nəticəsini Məhəmməd müəllimi təbrik edirəm, şöbəni təbrik edirəm, bizim alimlərimizi təbrik edirəm və hesab edirəm ki, bu gələcək deməli, araşdırmaların aparılması üçün yeni bir növbəti bir addımdır. Növbəti addımdır, onun çünki hələ ki, biz məqsədimizə çatmaq üçün bu addımları atmalıyıq. Və bunun üçün də biz həm qonşu ölkələrin, Rusiyanın, uzaq xaricin qanunvericiliyin də öyrənirik oradan hansı nümunələr bizim üçün yeniliklər gəlir və həyat özü bizə yeni sifarişlər verir. Və mən ümid edirəm ki, o yeniliklər də inşallah bizim qanunvericimizdə öz əksini tapacaq. Belə anons kimi deyim ki, belə bir yeniliklər, Məhəmməd müəllim özü konferanslarda olmuşdur Rusiyada və Türkiyədə. Yeniliklər müasir həyata ilk addımlarını artıq eləmiş süni intellektlə bağlıdır. Süni intellektin cinayət hüququnda əksini tapmağı və məhz qanunvericilikdə subyekt kimi olacaq ya başqa hansısa fikirlər olacaq, bu hələ deməli, mübahisəlidir. Ancaq bu yeniliklərə, həyatımızda olan yeniliklərə cavab olaraq qanunvericilik öz cavablarını verməlidir və hüquqi deməli, tənzimləmə olmalıdır. Onun üçün yenə də deyirəm ki, yeni hələ bizi işlər gözləyir, amma bu deməli, növbəti bir mərhələdir. Bu mərhələnin uğuru ilə sizi təbrik edirəm. Siz başda olmaqla. Yaxşı yeni mühit yaratmışsınız, ondan da istifadə olunur. Təşəkkür edirəm sizə. Bəli, bilirsiniz, alimə yalnız imkan vermək lazımdır ki, o işləsin, yaratsın və bizim elm inkişaf eləsin. Elm inkişaf eləyəndə cəmiyyət inkişaf eləyir. Bu, yəni, danılmazdır. Təbrik edirəm. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Aytan xanımın rəhbərliyi altında çalışdığımız dövrdə birinci yox, bir neçə monoqrafiyalar, təkcə şöbələrdə yox, əməkdaşların hamısı. O gözəl mühitdən, yəni elmi mühitdən sərbəst istifadə edəcəyimizə görə, onları siz bizə yaratdığınızda görə sizə təşəkkür edirik. Akademiyanın rəhbərinə və sizə şəxsən təşəkkür edirik ki, bizim minusda bir neçə dənə dərslik və monoqrafiyaların bugün ərsəyə çatmasında sizin əvəzsiz xidmətləriniz və rolunuz olur. Sizə hər şeyə görə təşəkkür edirik. Sağ olun. Aytan xanım, sizin bir həyatda gözəl bir attığınız addım da ondadır ki, demək, hüquqşünasların həmişə bir arzusu olur ki, bizim hüquq sahəsində institutumuz olsun. O institutu yaratdıq Azərbaycanda və ilk onun direktoru sizdir. Çox sağ olun. Bunu sizin... Canan Prezident bizə, ölkə başçısı buna deməli, imkan yaratdı. Ona minnətdarlığımızı bildiririk və ondan sonra Akademiyanın rəhbərliyinə təbii ki,
bize belə imkan yaradı. Bizim hürmətli ilahat hüquzlə mütəxəssis, yani tanınmış ölkədən qırağda tanınmış böyük bir mütəxəssis qanlar tanınmışdır. Buyurun qanlarlar. Təşəkkür edirəm. Cuma edirəm ki, İcaza verərsiniz, öz çıxışımınız dilində ifadə edin. Buyurun, buyurun. Hansı dildə? Bu kitabxanada elə çox dillərdə, İngiliz, Rus, Azərbaycan dillərində kitablar var. İstədiyiniz dildə çıxış edə bilərsiniz. Прежде всего хочу начать с того, что спасибо профессору Ильхаму Рагимову, во-первых, создал этот прекрасный очаг, которого за всю историю Азербайджана никогда не было. Это первый в истории Азербайджана специализированный книжный магазин юридической литературы. Это прежде всего за это. И второе за то, что он нашел возможность презентацию прекрасной работы, вышедшего из-под пера профессора Иманлы, сегодня мы имеем честь здесь чествовать. Это прежде всего я хотел сказать. Ну, конечно же, не по степени ранжированности, а просто по логике изложения я хотел бы сказать большое спасибо профессору Иманлы, что он создал такой прекрасный труд. Труд, который, безусловно, переживет всех нас. Ибо логика науки заключается в том, что она всегда переживает своего автора. Несколько слов об архитектонике этого учебника. Я учебник правильно говорю? Правильно, правильно. Учебника. Во-первых, сегодня жанр нашей встречи и обсуждения в виде презентации, то есть дня рождения книги. Поэтому, как и всегда, в день рождения говорят только о плюсах, о достижениях, о хорошем. А вопросы, которые вызывают сомнения или же вызывают амбивалентные суждения, это на потом. Поэтому я в своем выступлении, которое хочу вам представить, я буду говорить именно о дне рождения этой книги. И, естественно, о содержании этой книги. Ну, начну с архитектоники. Прекрасно, структурировано. Вместить в эту книгу особенную часть, да еще умудриться в эту книгу включить фундаментальные решения Конституционного суда в области уголовного права, причем как общие особенные части, потому что они взаимно связаны, корреспондируются, и невозможно было бы одну дать, другую не дать. Это во-первых. И во-вторых, дать здесь очень интересное решение Пленума Верховного Суда Азербайджанской Республики по вопросам применения тех или иных норм, особенной части Уголовного кодекса Азербайджанской Республики. Но это не все. Уникальность, я бы сказал, этой книги заключается в том, что автор умудрился при всем этом режиме экономии или же ограниченности объема учебника, он дал свыше 350 примеров, казусов, чтобы студент, как правильно он сказал в своей вступительной речи, чтобы студенты не только теоретически, не только законодательным уровнем, но и на практике проверяли то, что прочли. Это прежде всего вот по структуре. Я имел честь последние 4 дня читать эту книгу. Читал с удовольствием. Почему? Потому что язык изложения очень четкий, ясный, доходчивый и, главное, читабельный. Это еще одно несомненное достоинство презентуемой книги. Наконец, о структуре говоря, нельзя сказать, что
комментарии всем нормам особенной части Уголовного кодекса Азербайджанской Республики даны кратко, лаконично и объемно, раскрывая при этом по каждому составу преступлений как объективные свойства, так и субъективные свойства того или иного состава преступления, который описывает, доводит до читателя автор. Это очень хорошо. Я говорю об объективных, субъективных свойствах преступления, хочу сказать о таких элементах, как объект, субъект, объективная сторона, субъективная сторона. Субъективная сторона, когда говорит автор, четко определяет, это прямым умыслом или косвенным умыслом, либо и то, и другое может быть. И еще раз хочу повторить, в качестве примера приводит вот эти примеры в конце книги, где дает вот в одних случаях прямой умысел, в других случаях косвенный умысел. Так же самое по поводу вины в вопросах неосторожных преступлений. Мне понравился. Лаконичность, четкость. Почему? Потому что я долгие годы преподавал. Я знаю, что студенту нужно. Студент не хочет читать, не любит читать большие комментарии, описания того или иного предмета учебного процесса. Ему нужно лаконично. Мне кажется, автор это четко уловил. То есть психологически эта книга будет притягивать студента, заставлять ему читать. А содержательной части сейчас, это структурная. Содержательная часть заключается в том, что автор проделал, конечно, огромную работу. Огромную работу. Представьте себе, самостоятельно написать учебник по особенной части Уголовного кодекса, искренне говорю, удел не каждого ученого. Не каждого ученого удел самостоятельно написать учебник, как по общей части, так и по особенной части. Особенно по особенной части, учитывая, плюс ко всему прочему, объемность. В нашем же случае, в случае профессора Иманлы, положение усугубляется тем, что недавно внесено свыше 300 изменений и дополнений, значительная часть которых касалась именно особенной части. Представьте себе, еще правовая практика не сформировалась. Научные мнения, научные высказывания, научные позиции не определены. И тем не менее в этой ситуации взять на себе смелость и написать учебник с учетом этих изменений. Но, как я говорил, не только с этим, даже с учетом позиции, правовой позиции Конституционного суда и Пленного Верховного суда Азербайджанской Республики. Автор очень интересно раскрыл и высказал, я это уже между строк читал, в первой главе, в первом разделе, это международный преступление, преступление против мира и безопасности человечества. Очень интересно, я советую, кто занимается международным уголовным правом, обязательно прочитать этот раздел. Там автор очень тонко, как ему всегда, его характер присущи, тактичностью указывает. Ребята, хватит говорить о международном терроризме с уголовно-правовой точки зрения, ибо еще нет источника, правового источника, где содержится определение терроризма, международного терроризма. Ребята, о чем мы говорим? Какое преступление может быть? Нет преступления, нет наказания, если на то не указано закон. Не забывайте, господа, большие начальники из Организации Объединенных Наций, когда говорите международный терроризм, исламский международный терроризм и так далее. Нету его определения. Вы еще сами не определите, что это, чем его можно кушать или закусывать. Вот это мне очень понравилось. Мне понравилась авторская позиция, опять же, тонко. Опять же, такой высокой корректностью сказать о том, что хорошо, есть международные преступления. А кто судит этих международных преступлений? Ведь если есть преступление, то должен быть судебный орган, который уполномочен рассматривать это. Скажите мне, уважаемые мои коллеги, есть ли на сегодняшний день в мире международный суд, который бы рассматривал
причем не международный просто суд, а легитимный международный суд, который рассматривал бы международное преступление. Может быть, некоторые с плеча срубят и скажут, что а как, сказать, международный трибунал? С моей позиции, это нелегитимный орган. Понимаете? Просто нелегитимный орган. Вот посмотрите, в чем сказано в нашей Конституции. Декларации прав человека, других международных правовых актов сказано, каждый человек имеет право на законный, справедливый суд. Обратите внимание дальше, как говорят международные документы. На справедливый суд, созданный на основе закона. Скажите, пожалуйста, на основе какого закона это Гаагский трибунал создан? Это не на кого. Хорошо. Ну ладно, это тоже можно было закрыть глаза, как автор там отмечает. А на каком основании он определяет состав преступления? То есть должен быть уголовный кодекс же? Ведь, как римляне говорят, нет преступления, если не указано в законе. То есть уголовный кодекс должен быть. А есть ли уголовный кодекс этого международного трибунала? Нет. Они сами себе создали. Представляете? Сами себе создали это уголовно-правовые основы. Сами определение дали этих 4-5 преступлений, которые они рассматривают, и сами же определили наказание от 2 месяцев до 30 лет лишения свободы или пожизненное лишение свободы. Причем дифференциацию при этом не проводят. Это может быть смягчающих обстоятельств, отягчающих обстоятельств тоже нет. Автор тоже на это обратил. К сожалению, время ограничено для выступления, презентации. Я вот только остановился на одной вот этом первом разделе этой книги. И посмотрите, даже вроде бы уже убеленной сединой профессору, сколько возникло ассоциативных проблем, вопросов по поводу этой первой главы. Якобы это просто учебник. Учебник для молодых, начинающихся юристов. Но, тем не менее, она вызвала у меня такой интерес. Столько этих. То есть, я этим что хочу сказать? Этот учебник заставляет читателя думать. Я вначале сказал, что это день рождения этой книги. И в день рождения нельзя говорить о недостатках. Но не удержусь. Мне очень не понравилась последняя страница. Последняя страница этой книги. Чтобы быть убедительным, а не голословным, откройте, пожалуйста, у кого есть возможность. 300 экземпляров всего? Всего 300 экземпляров. Мне кажется, это обязательно надо учесть. Обязательно надо учесть. 300 экземпляров, это даже научному сообществу не хватит. Позвольте на этом закончить свое поздравление автора и нас всех. Это, конечно, жизнь юридической общественности Азербайджана, особенно нашей уголовно-правовой науки, это большой праздник. Сегодня, кстати, и другой еще большой праздник. Если кто-то русскоязычный помнит, день 7 ноября, красный день календаря. Посмотри в свое окно. Все одно, тем не менее. Но еще один праздник. И завтра, и послезавтра. Пользуясь возможностью, что мы встретились, я хочу прежде всего поздравить автора с выходом этой прекрасной работы. Я хочу поздравить нашего уважаемого ведущего, модератора, который прекрасно здесь нам представляет и автора, и книгу. И хочу вашему вниманию довести одну маленькую справку. Завтра у Мирагаша вообще день рождения. То есть через несколько часов. Давайте его так. Demek Rivar Akademiyası, Bakı Devlet Üniversitesi, Bakı tahsil sahasında işler silahlarından bağlam, hem de bizim tahsil nazirliğimizin numaralısı burada var, itibar malum. Başka gün buraya gelin, biz itibar malumun her şey yazılarıyla tanışın, çok güzel kalanı var. Teşekkür ederim, Rahat Buyurun. Allah müəllim çox maraqlı çıxış elədi, həqiqətən.
bu ve bütün cinayetin bunun değişen paradigma olarak davranmıştır. Elbette ki dəstiklər zaman zaman yenilənməlidir. Buna böyük ehtiyac var. İnformasiya cəmiyyətində yaşayırıq və hər bir elmin paradigmaları dəyişir və bu paradigmaları haqlaya biləcək dəstiklər və populyar ədəbiyyatlar lazımdır. Ben bu kısa çıxışımı etməmişdən öncə Məhəmməd müəllimin bu dəyərli kitabının təqdimatında bir dəyərli şəxsiyyətin də iştirakını qeyd etmək istəyirəm. Bugün bizim deməli bu kitab təqdimatında böyük şəxsiyyət, pedagog, publisist, Azər Nəşrin ilk direktor olmuş Əhməd Triniçin nəvəsi iştirak edir. Əhməd Triniç haqqında burada mən düşünürəm kamil məlumatı var. Əhməd Triniç deməli o Quba qırğınları vaxtı Qubanın komendantı olub, Zinskin dəstəsində döyüşüb. İlk dəfə olaraq deməli Triniç 200 nəfərdən ibarət Azərbaycanın parlamentinin qorunması üçün mühafizə dəstəsinin formalaşması təklifini verib və onun üzvü olub. Xoş gəlmişsiniz İlmə xanım. Xoş gəlmişsiniz. Əslində fəlsəfə, hüquq bunlar elə birbirlərindən problemləri və eyni zamanda alimləri baxımından çox kəskin fərqlənmir. Məsələn, mən düşünürəm ki, mənim sahəm fəlsəfə üzrə ən yaxşı kitablardan biri Hegelin hüquq fəlsəfəsi. Rawls həm filosofdur, həm hüquqşünasdır. Dworkin həm filosofdur, həm hüquqşünasdır və s. Bugün məhz belə bir məkanda, belə bir kitabın təqdimatı həqiqətən də çox əhəmiyyətlidir, çox böyük mahiyyət kəsb edir və burada mən həm çox vaxt keçirəm kitab dükkanlarından gələndə, görürəm ki, burada insanlar toplaşıblar, insanlar toplaşıblarsa, deməli, onlar kitab təqdimatına toplaşıblar. Hətta yaxşı bir deyim də var, deyir, kitab köməyimiz olsun, çox maraqlı bir deyimdir. Və bu cür bütün sahələrdəki ədəbiyyatlarda boşluq var. Biz bunu deməli etiraf etməliyik. Təbiət elmlərində də böyük boşluq var, hüquq sahəsində də böyük boşluq var, sosiologiya sahəsində də çox böyük boşluq var. Mən birinci baza təhsilin fizik olmağına baxmayaraq, mən fizikadan çap olunmuş bir kitabı görəndə yeni çap olunmuş hüquq sahəsində olan bir kitab qədər sevinirəm. Çünki bu bizim tələbələrimizə verilir, bu tədqiqatlara yol açır, yeni üfüqləri göstərir. Və mən düşünürəm ki, bəs bu kitab da demək, həmin kitablardan biri olacaqdır və bunu dəyərli alimlərimiz öz çıxışlarında təsdiqlədilər. Səfərən Məmsur Lui Aragonun sözüdür, deyil, kitabxananın mahiyyəti və keyfiyyəti orada görsənir ki, baxırsan hansı kitabın yanında hansı kitab qoyulur. Görürsünüz burada necə gözəl nizam var. Hüququn bütün sahələrini əks etdirən kitablar var, dəstiklər var, monografiyalar var, hüququn populyarlaşdırılması var. Mən bu kitab mağazası yarananda müraciət elədim fiziklərə ki, kaş bir fizikdə bir fizika kitab evi yaradar. Sosioloqlar bir sosioloq. Çünki buradan kitabı tapmaq qarışıq dükkanlarda nisbətən çox asandır. Və ixtisaslaşmış, xanlar mənim də dedi, onun ixtisaslaşmış kitabxanalara çox böyük ehtiyac var ki, bunu dəyərli professorumuz İlham Rəhimov edib, mən düşünürəm ki, bunun davamı da olacaqdır. Mən hesab edirəm ki, bizdən çox, alim ordusundan çox, tələbə ordusu sevinir belə bir dərsliyə. Belə bir dərslik onların üstü kitabı olacaqdır və tələbələrin gələcəkdə yaxşı mütəxəssis kimi yetişməsində öz sözünü deyəcək və bütün alimlərimizə deyirəm, ardı gəlsin. Təbii ki, Məhəmməd Profesor. Sağ olun. Demək, xanımlarımız bizdən, xanım alimlərimiz bizə inciməsinlər, deyəcəklərlə belə, müəllim başladı generallardan, başladı hamıya bir söz verdi. Xanımlar yaddan çıxır, xanımlar qəti yaddan çıxar deyil. Xanımlar bizdən həmişə həyatda quşa addımlayırlar və elmdə də bizdən qat-qat qabaqdadırlar və yeni əsərlər yazırlar, doktorluq dissertasiyası qurab edirlər. Onlardan biri də bizim Şərullah xanımdır, Kərbəlayı. Ya bura görək,
bu gözəl geyimdə olan xanım Kərbəlayıdır. Kərbəlayı ziyarət edib gəlir. Hal-hazırda doktorluq dissertasiyasını demək yekunlaşdırıb. Bir neçə monoqrafiyaları çapdan çıxıb. İndi hələlik ona deyirik, hüquq üzrə fəlsəfə doktoru, inşallah birazdan deyəcəyik, hüquq elmləri doktoru. İnşallah xanım, buyurun. Əvvəla mürəvvəli sizə çox dərin təşəkkürümü bildirirəm. Belə böyük ziyalılar, görkəmli alimlər içərisində mənə də söz verdiyiniz üçün. Hər birinizi salamlayıram, xoş gəlmişsiniz deyirəm. Çünki bizim şöbənin tədbiridir, biz salamlamalıyıq gələn qonaqlarımızı. Və öz adımdan, Məhəmməd müəllimin adından mən də bir daha hüquq elmləri doktoru, professor, əməkdaş hüquqşünas İlham müəllim Rəhimova, bizim institutumuzun direktoru, Milli Məclisin deputatı Aytən xanıma dərin təşəkkürümü bildirirəm ki, belə gözəl tədbiri ərsaya gətirdilər, kitabın təqdimatına şərait yaratdılar. Mən Məhəmməd müəllimin tələbəsi olmuşam. İndi təsəvvür edin ki, tələbənin müəllimi qarşısında söz deməyə nə qədər çətindir. Ona görə mən həyəcanlıyam, yəni həyəcanıma görə qüsuruma baxmayın. Məhəmməd müəllimi mən 1993-cü ildən tanıyıram. Yəni Məhəmməd müəllim bizim ən çox belə deyək də sayıb seçdiyimiz, bizə örnək olan, cinayət hüququnu bizə sevdirən müəllimlərimizdən olub. Və bu kitabın haqqında mən o qədər də çox danışmaq istəmirəm. Sadəcə olaraq qısaca onu qeyd eləmək istəyirəm ki, Bakı Dövlət Universitetində dərsliklər ola bilsin ki, bəlkə çox yəni dərc olunur. Amma bizim institutda, bizim şöbədə cinayət hüququ xüsusi hissəsi ilk dərslikdir ki, Məhəmməd müəllim onu belə deyək də çox belə zəhmətlə hazırlayıb ərsəyə gətirdi. Mən kitab haqqında çox danışmaq istəmirəm. Yəni kitab haqqında böyük alimlər, Anlar müəllim, Aydın müəllim, görkəmli ziyalılar məlumat verdilər. Kitab həqiqətən də çox anlaqlı elmi dildə, şəlis elmi dildə yazılıb. Kitab çox zəngin, dünya alimləri və eləcə də bizim özümüzün, Azərbaycan alimlərimizin zəngin ədəbiyyatlarından istifadə olunmaqla ərsəyə gəlib. Kitabda ən çox mənim də xoşuma gələn fəsillər və paraqraflar arasındakı məntiqi ardıcıllıq oldu. Yəni, demək olar ki, kitab nəinki belə deyək, tələbələr üçün, həm də praktiki işçilər üçün çox böyük bir ədəbiyyat hesab olunur. Kitabda həddindən artıq dərəcədə ədəbiyyat əlində olanlar yəqin ki, məlumatlıdır. Çox kazuslar var. Əvvəllər tələbələr çox çətinlik çəkirdilər belə kazuslar, məsələlər tapmaq üçün. İndi cinayət hüququ isə dərsliyində artıq o kazuslarda demək olar ki, kifayət qədər var istifadə olunmaq üçün və cinayət məcəlləsinə əlavə və dəyişikliklər olunandan sonra cinayət belə deyək, hüququ xüsusi hissə 194 maddəyə birdən-birə əlavə və dəyişikliklərdən sonra belə bir dərsliyə doğrudan da ehtiyac var idi və bu münasibətlə də mən bütün şöbəmiz adından burada iştirak edən, bəlkə də ola bilər hansısa bir üzürlü səbəblərdən iştirak edə bilməyən bütün əməkdaşlarımız adından Məhəmməd müəllimi çox ürəkdən təbrik edirəm. Məhəmməd müəllimin evladlarını təbrik edirəm. Gurur duysunlar və nümunə götürsünlər valideynlərindən deyirəm. Təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Bu hüquq prediyyət var, onlar çox doğmadılar. Cinayət hüququdur, cinayət prosesidir, bir də kriminalistik. Həmişə biz oxuduğumuz akademiyalarda, institutlarda da onlara tərif edəndə deyirlər ki, cinayət hüququdur nə deyir, necə başa çıxır, lori dildə bizə izah edər. Bu, yəni, nəyə cinayət deyirlər, o nədir, hansı hadisəni törətmədir ki, o cinayət eləmiş oldu, bunu cinayət hüququ deyir. Və həm də cəza, buna hansı cəza tətbiq olunacaq. Cinayət prosesi isə bu, özü onun sözündən aiddir də prosesdir. Yəni bu cinayət hüququnu həyata keçirən bir prediktdir. Və kriminalistika, taktika, metodikanı tətbiq edən bir prediktdir. Və mən bugün istəyirəm ki, elə təkcə cinayət hüququza yox, cinayət prosesindən də bizim mütəxəssislərimiz demək danışsınlar. Mən Profesör Hüquq Elmləri üzrə Elmlər doktoru Mithət Qafarova istəyirəm sözü verin. Bakı Dövlət Üniversitetindən tanınmış bizim həm pedagog, həm alim, həm bizim çox gözəl dostumuz. Buyurun. Buyurun. Çox minnətdarlığımı bildirirəm ki, bu günləri mənə söz verdiniz. Mən hesab edirəm ki, bugün bizim elmi ictimaiyyəti üçün
və müəllimlərimiz üçün, elmi tədqiqat aparan mütəxəssislərimiz üçün bir bayram. Ümumiyyətlə, son dövrlərdə Cənab Respublikamızda yaranmış şərait kitab bayramı bir ənənəsini formalaşdırdı. Böyük bir bayramlar sessiyasına daxil oldu. Və mən bugün bu belə bir bayramın, bayram gününü bizə qismət edən şəxslərə dərin minnətdarlığımı bildirirəm. Birbaşa da deyirəm, Məhəmməd müəllimə minnətdarlığımı bildirirəm ki, o belə bir nəfis nüsxədə bir dəstəyi həsəyə gətirib ortaya qoymuşdur. Mən dəstəyin mərhələləri ilə, müsbət cəhətləri ilə bağlı fikir söyləsəm, bir növ hesab edirəm ki, Xanlar müəllim danışandan sonra Aydın müəllim bu məsələləri təhlilinə olsa təkrarsızlığa yol vermiş olaram və təkrarsızlığa yol verməmək şərti ilə mən ümumiyyətlə Məhəmməd müəllim və o ortaya gətirmiş, ərsəyə gətirmiş dəstik və onun Azərbaycan elminə verdiyi töhfəni bir balaca qısa xarakteriz eləmək istəyir. Və bu kitab bir ilin, iki ilin, üç ilin məhsul deyildir. Məhəmməd müəllim, mən deyəlim ki, Cəhət Hüquq Kabinasında müəllim işləyən gündən bugünə qədər Cəhət Hüququnu xüsusiyyəsi üzrə ixtisaslaşıb və o bir, həyatının bir 20-25 ilə yaxın dövrdə qazandığı bacarıqlarını, biliyini bu kitab formasında ərsəyə gətirib. O ərsəyə gətirib. Dərslik, nədir dərsliyin məqsədi? Yəni, bu dərslikdir. Yəni, bizim sibetbayından, bizim monografiya deyil, bu dərslikdir. Dərsliyin məqsədi nədir? Dərslik tələbələrə sistemli, keyfiyyətli, dərin bilik verməlidir. Və kitabla tanış olanda görürsən ki, həm Məhəmməd müəllimin kitabında keyfiyyətlilik, həm sistemlik, həm də kompleks bilik vermək öz əksini tapıb. Yəni, Məhəmməd müəllim bu kitabda bu xüsusiyyətləri ortaya qoya bilir. Bu baxımdan bu kitab tələbələr üçün böyük töhfədir. Onlar Cəhət Hüququnun xüsusiyyətlərinin mühüm məsələlərlə bağlı bu kitabdan bəhrələnəcəklər. O cümlədən bu kitab həm tədqiqat aparan aspirantlarımız, doktorantlarımız, o cümlədən müəllimlərimizin üstü kitabı olacaqdır. Bu məsələnin bir tərəfidir. İndi ikinci cəhətdən izah eləmək istəyirəm. Biraz Məhəmməd müəllim təvazökürlük eləmək istəmirəm, amma Məhəmməd müəllim, cəhət bəsli olmasa sənin bu kitabın qarşı heç bir şeyə fayda verməz. Yəni bunu sən bilirsən. Yəni bu o deməkdir ki, əgər cəmiyyətdə cəhət əmərləri, əgər elə bir ideal cəmiyyət yaransa ki, cəhət olmasın, heç cəhət hüquqına da ehtiyac olmayacaq və o cəhət hüquq normalarını tətbiq edən prosesə də ehtiyac olmayacaq. Və əgər biz bunu idealda arzu edirik, görək, idealda dünyanın elə bir yerində belə bir qayda varmı ki, insanlar cəhət etməsinlər və yaxud da digər hüquq pozuntusu etməsinlər. Deməli, belə bir hüquq pozuntusu var. Amma Məhəmməd müəllim, bəli, bizim ixtisasımız, yəni bir cəhət vəzisi ixtisası, sənin cəhət hüququn olmasa bizim ixtisasa ehtiyac qalmayacaq, mən bunu arzu eləmək üçün ehtiyac olmasın cəmiyyətdə, insanlar qanunları qadağa eləməsinlər, yəni qanunları pozmasınlar və onlar cəhət öyrətməsinlər, cəzalanmaya da ehtiyac qalmasın. Amma qardaşım, sənin bu razılığın dəstik, o zaman praktik əhmiyyət kəsb edə bilər ki, o bizim prosesə, cəhət vəzisinə bağlıdır. Yəni cəhət vəzisi olmasa sənin normalan statik qalacaq, onu dinamika keçirilən, onu yazı edən, həyata keçirilən bizim sahibdir, cəhət vəzisi sahibdir. Ona görə də sən eyni zamanda cəhət vəzisinə bağlı dəstik yazan zaman bizim də sahəyə tövbə verirsən. Amma bir şey də nəzərə al ki, o sahədə bizim cəhət vəzisinin sahəsinə yəni, özüm minnətdar olmalıdır ki, biz onu həyatda tətbiqdə, istinə və məhkəmə təcrübəsini tətbiqdə riyaz edirik. Mən bir daha Məhəmməd müəllim sizi təbrik edirəm. Mən hesab edirəm ki, bu, bir daha təkrar edirəm, bu kitab bayramıdır. Bu çox gözəl bir ənənədir. Buna arzu edirəm ki, hər birimiz bu ənənəni davam etdirək. Yəni, bu gözəl, ona görə gözəl bir ənənəyə çevirir ki, bu günlərə informasiya sisteminin kompüter informasiya sisteminin formalaşması bizi kitablar uzaqlaşdırmışdır. Ancaq bu bayramlar bir daha bizi bu kitablara gətirib çıxardı. Bir daha dərin təşəkkürümü bildirirəm. Kitabın nəfis nüsxədə tələbələrə belə zəhmət hər şey gətirdiyinizə görə mən cənab uğurlar diləyirəm və hesab edirəm ki, bu kitab Xanlar müəllim də, Alış müəllim də yerdən dediyi kimi 300 nüsxədə yox, 1300 nüsxədə nəşr olunacaq. Çünki o tələbələrin dostu kitabıdır və lazım kitabdır. Mən cənab uğurlarınızdan təbrik edirəm. Bütün elm ictimaiyyəti alimlərdən, yəni Polis Akademiyasından bizim nümayəndələr alimlərimiz burada var. Kafedrəl müdürünün Cinayət Hüququ Kafedrəsi müdürü səfirəmizin belə deyil. İmran müəllim. İmran müəllim. Ha, gəl onu dəvət edək, ona xahiş edək, o da öz sözünü desin. Çünki bizi hər yerdə qoruyan polisdir. Burada da alimləri qoruyan polis alimlərdir. Buyurun. Çox sağ olun, Cənab Kezal Allah. Alimlərin qabağında mən özümə heç vaxt edəyim. Bu adını sözləyəm demərəm. Müəllim mən, Polis Akademiyasında. Məhəmməd müəllimin bu kitab haqqında qısa da onu deyim ki, bundan əvvəlki kitab var bizdə. Demək olar ki, bütün, düz dedi bizim cənab profesorumuz Xanlar müəllim ki, uşaqlar kommentar yazan daha çox
bu cür məzmunca qısa olan dərsliklərə daha çox istiqamətlənirlər və bu baxımdan Məhəmməd müəllimin o kitabları bizdə orada olan kitablar hətta deyərdim ki, azlıq idi. Məhəmməd müəllimi də tanıdam, ona da belə də bu qanunvericilikdə edilən dəyişikləri nəzərə almaqla yazdığı bu kitab düzdür. Mən onu oxumamışam, ona görə onun haqqında istəmirəm ki, amma necə ki, Məhəmməd müəllimi tələbəlik dövründən tanıyıram. Onun əvvəlki kitabını da bilirəm ki, bu kitab ondan daha da dəyərli olacaq və elə edəm ki, bu kitabı tələbələr üçün, birinci növbədə mən tələbələr üçün bu kitabı çox dəyərli edəm. Çox çox. Təşəkkür edirəm. Keçmədi, o bura gələ bilmək. Çox sağ olun, söz verdiyiniz üçün. Əslində, belə deyəsək, bu qədər alimlərimizin qarşısında mən demək olan çoxlu müəmməlimlərimdir, Məhəmməd cümlədən söz demək mənə çox çətindir. Ancaq mən bir orqan təmsil edib elədiyim üçün məcburam bu barədə söz deyim. Qulu müəllim təəssüf ki, yəni rəisimiz polis akademiyasında da elə tədbir var, hansı günlə bağlı gələ bilmədi, ancaq öz tədbirlərini çatdırdı. Digər tərəfdən Məhəmməd müəllim, mən bir həm sizin tələbəniz kimi, həm də ki, bir özüm də bir hüquq, cinayət hüququ deyil, ancaq hüquq nəzəriyyəsindən tədris edirəm, fən tədris edirəm və o baxımdan deyim ki, mən diqqətimi çəkən əsas məqam oldu ki, burada dərsliyin öz keyfiyyətlərinə yanaşı Ali Məhkəmənin plenum qərarlarını və Konstitusiya Məhkəməsinin qərarlarını yer verir ki, mən elə hesab edirəm ki, bu tələbələr üçün çox lazımlı bir məsələdir. Çünki bəzən tələbəyə deyirsən ki, filan məsələ ilə bağlı ged Ali Məhkəmənin plenum qərarını tap, oxu, onu əziyyət çəkir tapmağa. Çünki əldə eləmək tələbə hələ kim başlayır, bilmir elektron resurslardan istifadə etməyə, yaxud da kitablardan. O baxımdan kitabı çox da analiz eləməyə, təbii ki, birincisi özüm hesab eləmirəm ki, bu qədər alimlər söz deyib, onunla bağlı nəsə deyim. Ancaq istənilən halda Məhəmməd müəllim, sizi təbrik edirəm, çox böyük bir nailiyyətdir və burada da qeyd olundu ki, bu əslində bir neçə ilin yox, sizin uzun illərinizin zəhmətin nəticəsidir və elə hesab edirəm ki, bu hüquq, Azərbaycan hüquq elmi üçün çox böyük bir, yeni bir nailiyyətdir olurdu ki, belə bir kitab ərsə gəlir. Və burada olan hər kəsi də bu münasibətlə təbrik edirəm, bir daha rəhbərliyimizin sağlamlarını çatdırırım. Çox sağ olun, təşəkkür edirəm. Hürmətli Mirağan Əli. Bir də təşəkkür edirəm ki, bugünkü bu məclisdə iştirak edən professorlarımız yəni özlərini həm mənə kitabla bağlı tövsiyələrini verdilər. Kitabın bugün dərc olunan kitabda olan ən yaxşı, yaxşıların yaxşısı olan fikirləri ifadə elədilər. Mənə çox xoş oldu. Amma bütün bunlara baxmayaraq mən gələcəkdə ola bilsin, hardasa bu kitabda olan xırda qüsurlar var, onları nəzərə almağı özdür. Belə də öhdəmə götürürəm, inşallah Allah qismət eləsə. Və buraya zəhmət çəkib gəlmişsiniz, hər birinizə xüsusilə, yəni bu məsələdə bugünkü günün ən yaxşı vaxtlarını itirmiş alimlərimiz, o cümlədən çox hörmətli, yəni bugünkü gərgin əməyinin işin bəhrəsini görən, yəni ki, bugünkü zəhməti çəkən başda Mirağan müəllim olmaqla digər professorlarımıza, yəni Xanlar müəllimə, Aydın müəllimə, Şöhlət müəllimə, Alış müəllimə, İzzət müəllimə, digər xanımlarımızın hamısına, burada əyləşən və gələn təhsil eksperti hörmətli Etibar müəllimə, Xaliq müəllimə, Aydın müəllimə, Asim müəllim sizə, burada iştirak edən media nümayəndələrinə, hər birinə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Mən bilirəm ki, bu məclisin təşkilatçısı və bu məclisin bu ərsə gəlməsində xüsusi əməyi olan hörmətli Azərbaycan Respublikasının əməkdar hüquqşünası İlham müəllimə dərin minnətdarlığımı bildirirəm. O cümlədən bu işin yerinə yetirilməsində mənim çalışdığım, fəaliyyət göstərdiyim Elmlər Akademiyasının İnsan Haqları və Hüquq İnstitutundakı rəhbərimiz Aytən xanıma onun yaratdığı elmi mühitə görə şəxsi təşəkkürümü bildirəm. Hər birinizə minnətdarımı bildirirəm. Xanlar, hər birinizin adınızı çəkirəm, amma hər biriniz könüldən, ürəkdən məni şad etdiniz. Buraya gələnlər mənlə bu sevimli ən gözəl günü böldüyünüzə görə hamınızı minnətdarım və təşəkkürümü bildirəm. Çox sağ olun. Çox sağ olun. Biz
Qeyd edək ki, təqdimata qatılan hər bir tədbir iştirakçısı kitab haqqında fikirlərini bölüşməklə bu dərsliyin ölkəmizdə yeni nəsil hüquqşünaslar üçün xüsusi əhəmiyyət kəsb edəcəyini vurğulayıblar. Sonda təqdimat tədbir iştirakçılarının xatirə fotoları çəkilməsi ilə yekunlaşıb. Müqabil Hüseynov, Ümid TV xəbər.